Azərbaycanda tələbələrə verilən təqaüd miqdarı 75-130 manat arasıdır, amma Azərbaycanda minimum əmək haqqı 250 manatdır. Xüsusən böyük şəhərlərdə, universitetlərin əsasən cəmləşdiyi Bakı şəhərində 130 manatı yaşamaq qeyri-mümkündür. Hətta tələbə yol xərclərini belə, hələ qida xərclərini qoyuram kənara, yol xərclərini belə verilən təqaüddən ödəyə bilmir. Buna görə tələbələrə hələlik indi ölkə şəraitində ən az 250 manat adi təqaüd verilməlidir. Azərbaycanda tələbələrin qarşılaşdıqları problemləri saymaqla bitirmək olmaz. İllik təhsil haqları 1506-1000 manat civarında olmasına baxmayaraq, tələbə təqaüdləri isə 130 manatdan çox deyil. Bəs nə etməli? Tələbə Gücü Mərkəzinin sədri Əhməd Məmmədli tələbələrin qarşılaşdıqları problemləri və onların həll yollarını şərh edib. O deyir ki, tələbə təqaüdləri ən azından minimum əmək haqqı məbləğində olmalıdır. Ümumiyyətlə, Azərbaycanda tələbələrin əsas problemləri, xüsusən biz Tələbə Gücü Mərkəzi olaraq əsas aldığımız şikayətlər semestr boyu, İmtahanlar və ödənişlər idi. Ümumiyyətlə, Azərbaycan universitetlərinin hamısında, həm dövlət universitetlərində, həm özəl universitetlərdə yüksək səviyyədə ödəniş, amma bu ödənişə adekvat olmayan təhsil. Eyni zamanda bizim Lənkəran Dövlət Universiteti ilə bağlı əsas tələblərimizdən biri tələbə təhsil haqqında qanuna görə ödənişi il sonuna qədər ödəmək hüququ olduğu halda tələbədən semestr sonuna yaxın hətta semestr bitməmiş ödəniş tələb olunur və deyilir ki, siz ödəniş ödəməsəz, biz sizi imtahanlara buraxmayacaq. Və tələbələrin də maddi imkanı çatmayanlar ödənişi ödəyə bilmir və imtahana buraxılmır. Və bir çox tələbələr də imtahanlara buraxılmadı. Bundan əlavə olaraq, ödəniş problemindən əlavə, imtahanda iştirak edən tələbələr var ki, onların bir qismi əlaçı və zərbəçi təqaüdlərini almaq istəyirlər. Amma sırf onların təqaüdə çatımlılığını azaltmaq üçün onların balları kəsilir ki, onlar təqaüdə çata bilməsinlər. Və yaxud da ki, əlaçı tələbələrin balı kəsilir, zərbəçi olur. Zərbəçi tələbələrin balı kəsilir, adi təqaüd alırlar. Və hətta bizim orada bəyanatda da qeyd etdiyimiz əsgər əlifba fənni var idi ki, dosent İlahi Seyfullah tədris edirdi. O tələbələri normalda əyani qiymətləndirdiyindən qat-qat aşağı qiymət yazırdı. Bunun da əsas səbəbi tələbələri təkrar imtahana cəlb etməkdir. Çünki Lənkəran Dövlət Universitetində təkrar imtahanlar ödənişlidir. Məsələn, sən bu gün imtahandan kəsilirsən, bir həftə 10 gün sonra sənə yeni imtahan təşkil olunur və həmin imtahanda da həmin fənnin kreditinin bir hissəsini ödəməyə yenidən imtahana daxil olursan və əksərən o imtahandan keçirsən. Daha doğrusu, universitet rəhbərliyi tərəfindən keçirdilirsən ki, artıq çünki onlara lazım olan pulu alıblar. Hətta biz Lənkəran Dövlət Universitetində ödəniş məsələsini qaldırandan sonra Lənkəran Dövlət Universiteti biz bölmədə olanda da o qədər həyəcan keçirmişdi ki, artıq bugün biz azadlıqdayıq, amma bizim aldığımız məlumata görə artıq Lənkəran Dövlət Universiteti bu həyəcanın biraz bastırmaq üçün, reytingin bərpa etmək üçün yaşat fonduna 10.000 manat iyan edib. Yəni, amma halbuki o pula bir çox tələbəyə güzəşt edə bilərdi onlayn təhsildə. Bir çox tələbədə maddi imkanı aşağı olanlardan ödəniş almaya bilərdi. Bir çox tələbələri əlaçı və zərbəçi təqaüd verə bilərdi. Yəni, bu 10.000 manatı şov xatirinə yaşat fonduna ödəməkdənsə, bu 10.000 manatı tələbələrə sərf edə bilərdi. Tələbələrin problemləri çoxdur, hətta tələbələr problemlər məngənəsində əzilir. Tələbələrin ilk problemləri, xüsusən regiondan Bakıya gələn tələbələrin mənzil problemidir. Biz öz bəyanatımızda da demişik ki, dövlət, xüsusən dövlət universitetləri, universitet yaxınlığında tələbə evləri inşa eləməlidir, tələbələrin sayına uyğun. Və həmin yataqxanalardan tələbələr pulsuz şəkildə istifadə etməlidir. Bundan əlavə, biz bəyanatda bir maddə var ki, qeyd etmişik ki, akademik borcun yaranmasının asılı olmayaraq bütün tələbələrə yaşam təqaüdü verilməlidir. Çünki biz təqaüdə biraz fərqli prizmadan yanaşırıq. Biz düşünürük ki, Bolonya sistemini tətbiq edən bir sıra Avropa ölkələrində olduğu kimi təqaüdlər növlərə bölünməlidir. Mənzil təqaüdü olmalıdır, yaşam xərcləri üçün təqaüdü olmalıdır, tədqiqat işləri üçün ayrıca təqaüdü olmalıdır ki, tələbə tədris prosesində daha həvəsli iştirak eləsin. Amma yaşam təqaüdü, akademik borcu olmasından asılı olmayaraq minimum əmək haqqı miqdarında bütün tələbələrə verilməlidir ki, bu da onların əsasən mənzil problemlərinin həll olunmasına gətirib çıxaracaq. Biz də dövlətdən bunu tələb edirik ki, bütün tələbələrə balından, akademik göstəricilərindən asılı olmayaraq yaşam təqaüdü verilməlidir. Və ya yaşam təqaüdünü adekvat olaraq tələbə evlər tikilməlidir ki, uzun müddətli prosesdir, bütün tələbələr yataqxana ilə təmin olunmalıdır. Azərbaycanda tələbələrə verilən təqaüdün miqdarı 75-130 manat arasıdır, amma Azərbaycanda minimum əmək haqqı 250 manatdır. Xüsusən böyük şəhərlərdə, universitetlərin əsasən cəmləşdiyi Bakı şəhərində 130 manatı yaşamaq qeyri-mümkündür. Hətta tələbə yol xərclərini belə, hələ qida xərclərini qoyuram kənara, yol xərclərini belə verilən təqaüddən ödəyə bilmir. Buna görə tələbələrə
hələlik indi ölkə şəraitində ən az 250 manat adi təqaüd verilməlidir. Ki, ən azından minimum yaşam xərclərini qarşılasın. Mənzil xərclərinin bir qismini, internet xərclərini, yol xərclərini və s. Tələbə təqaüdünün ümumiyyətlə Azərbaycanda minimum əmək haqqının hesablanması da doğru hesablanmır. Çünki əmək haqqılar, minimum əmək haqqının ortalama əmək haqqı, eyni zamanda digər əmək haqqı növləri arasında çox kəskin fərq var. Düzdür, minimum əmək haqqı miqdarında belə tələbələrə təqaüd verilmir. Amma verilsə, tələbələr tədris prosesində daha həvəsli olarlar, tələbələr tədqiqat işləri yazarlar, tələbələr artıq dərsdən çıxıb hansısa bir işdə, hansısa bir sahədə öz ixtisasından əlaqəsi olmayan bir sahədə çalışmazlar. Misal üçün, bugün mühəndislik tələbələri, iqtisad tələbələri dərsdən sonra gedib ofisiant çalışırlar, fəhlə çalışırlar, tikintidə çalışırlar. Yəni, bu tələbələr niyə dərsdən sonra artıq yaşam xərclərini qarşılayandan sonra tədqiqat işləri üçün ayrıca təqaüdü ayrılsa, artıq bu tələbələr arxayın olacaqlar ki, bunlar öz sahələrində peşəkar olmaq istəyirlər və buna görə bunlara təqaüdü ayrılacaq. Onlar da dərsdən sonra artıq həmin tədqiqat işləri ilə məşğul olacaqlar. Bu həm yeni beyinlərin, gənc beyinlərin yeni kəşflər, yeni layihələr ortaya qoymasına gətirib çıxaracaq, həm də bundan dövlət faydalanacaq. Bəs niyə etmirlər bunu? Çünki içində olduğumuz təhsil sistemi, idarə etmə sistemi düşünən insanların, nəinki tələbələrin, düşünən insanların varlığından narahatdır. Xüsusən cəmiyyətin ən hərəkət verici qüvvələri dünyada və ümumiyyətlə ölkəmizdə tələbələrdir və tələbələrin belə deyək, yüksək yaşam şəraitinin olması, onların düşünməsi, onların nəyisə tənqid etməsi, tənqidi düşüncənin yaranması hazırki təhsil sistemi üçün təhlükəlidir. Çünki bir tələbədə tənqidi düşüncə yaranarsa, o olduğu sistemdən çıxmağa çalışacaq, dəyişməyə çalışacaq və bu da hazırki təhsil sisteminə sərf eləmir. Hazırki təhsil sisteminə o sərf edir ki, tələbəyə, o da çox az bir qismə, minimum əmək haqqından 2 dəfədən az təqaüd versin, tələbə ancaq dərsdən çıxsın, əgər valideyni və yaxud da orta səviyyəli bir ailənin övladı deyilsə, getsin, haradasa çalışsın, axşama qədər orada fiziki cəhətdən yorğun olsun, axşam gəlsin evə, təhsil bir kənarda qalsın, eyni zamanda bu adam da əlavə öz sahəsində heç bir tədqiqat apara bilməsin, nəinki tədqiqat apara bilməsin, heç öz tələbə problemlərinə məşğul ola bilməsin. 7-8 ay yaxındakı Azərbaycanda yeni təhsil naziri təyin olunub, Emin Əmrullayev. Məsələn, Emin Əmrullayevin tarixinə rastlanma. Azərbaycanda biz düşünürük ki, təhsil naziri yox, təhsil sistemi dəyişməlidir. Yəni, Emin Əmrullayevdən əvvəl gələnlər, ondan əvvəl gələnlər, bunlar təhsil sistemini dəyişməyi bacarmadılar. Şəxslər ola bilər ki, çox intellektual olsun, çox bacarıqlı olsun, amma təhsil sistemi dəyişmədikcə, şəxslərin dəyişməsi sadəcə imitasiya xarakterlidir. Yəni, Emin Əmrullayev ola bilər ki, gözəl ideyaları olsun, gənclər açıq olsun, özü də biraz gənc olsun. Amma bu o demək deyil ki, o təhsil sisteminin çatışmazlıqlarını qarşılaya biləcək və ona adekvat addımlar ata biləcək. Biz düşünürük ki, Emin Əmrullayev belə, hətta özünün, öz platformalarını, gənclər üçün nəzərdə tutulan platformaları həyata keçirəcək iradiyə malik deyil. Çünki təhsil sistemi buna imkan vermir. Yəni, istefaya getməlidirmi? Əslində, Emin Əmrullayevin istefaya getməsi də bir şey dəyişməz. Yəni, yeni gələn də yenə Emin Əmrullayevin xəttini tutacaq. Eyni zamanda bunların getdiyi ortaq təhsil nazirləri xətti. Təkcə təhsil naziri yox. Bütün sahələrdə Azərbaycanda eyni problemdir. Biz düşünürük ki, tələbə güc mərkəzi olaraq ölkədə təhsil sistemi dəyişməlidir. Hətta digər ölkədə belə deyək, narazılıqların olduğu sahələrində dəyişməsi təhsil sisteminin dəyişməsinə bağlıdır. Çünki təhsil sistemi dəyişsə, təhsilli gənclər, təhsilli vətəndaşlar yetişsə, ölkədə rüşvət halları daha az olacaq. Ölkədə hər hansı bir sahədə, hansısa məmur öz başınalığı baş verəndə insanlar daha tez reaksiyası olacaq. İnsanlar ölkənin siyasi idarə etməsində daha aktiv iştirak etməyə meyilli olacaqlar. Yəni, hər şeyin kökü təhsildən başlayır. Ona görə biz düşünürük ki, ölkədə nazirlərin dəyişməsi, ola bilər bir nazir harvardı bitirib, fərq etməz. Ölkədə təhsil sistemi dəyişməlidir ki, təhsildə də ciddi dəyişikliklər baş versin.